İyulun 18-nin hava proqnozu açıqlanıb. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, Bakıda və Abşeron yarımadasında hava şəraiti yağmursuz keçəcək. Mülayim şimal-qərb küləyi əsəcək. Havanın temperaturu gecə 23-26 dərəcə, isti gündüz 33-38 dərəcə, isti Bakıda gecə 23-25 dərəcə, isti gündüz 35-37 dərəcə isti olacaq. Atmosfer təzyiqi 757 mm civə sütunu təşkil edəcək. Nisbi rütubət 55-60% olacaq. Azərbaycanın rayonlarında yağmursuz hava şəraiti hökm sürəcək. Mülayim qərb küləyi əsəcək. Havanın temperaturu gecə 22-27 dərəcə, isti gündüz 37-41 dərəcə, bəzi yerlərdə 43-44 dərəcə, isti dağlarda gecə 10-15 dərəcə, isti gündüz 28-33 dərəcə isti olacaq.